Bismillahirrahmanirrahim. Sabahım hər vaxtınız xeyirli olsun, əziz və hörmətli tamaşaçılar. 114 TV-nin efirində mənəvi dəyər proqramımız yayımlanır. Xoş gördük sizləri bir daha. Bugün inanclı və ateistlərin münasibətindən danışacağıq. İki dəyərli qonağım var, təqdim etmək istəyirəm sizə. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı, Ameyanın doktorantı və İslamşünas Samid Quliyev, salamlayıram Samid müəllim, xoş gəlmisiniz. Və Qafqaz Müsəlmanlar İdarəsinin əməkdaşı, Qaraçuxur Məscidinin imamı İslamşünas Qurban Əliyev, sizi də salamlayıram, xoş gördük. Samid müəllim, ümumiyyətlə ateistlərlə inanclı insanlar bir cəmiyyətdə, bir toplumda yaşaya bilərmi? Yəni birlikdə yaşaya bilərmi? Məsələn, bir ailənin iki üzvü, iki qardaşdır, biri ateistdir, biri müsəlmandır və yaxud da xristiyandır, inanclıdır. Bunların birlikdə yaşaması necədir ümumiyyətlə? Bax, bu barədə sizdən eşidək. Bismillahirrahmanirrahim. İlk növbədə dəyərli verilişimizin izləyicilərini salamlayıram. Ümumilikdə inanclı və ateistə nəzər saldıqda ilk növbədə biz bilməliyik ki, iki əks tərəf üz-üzə dayanmışdır. Yəni, elmi dilindən desə bir tərəfdə teistlər, yəni inanclı şəxslər, bir tərəfdə isə ateistlər, yəni inancı olmayan kəslər. İnanclı kəs xristiyan da ola bilər, yəhudi də ola bilər və yaxud da hər hansısa bir inanca sahib olan şəxs ola bilər. Ateist də həmçinin bu dinlərin hər birinə qarşı mənfi fikri olan, onları qəbul etməyən, yəni ateist üçün Lat, Uzza, Allah da eyni məfhumu daşıyır. Yəni o nə Latı qəbul eləyir, nə Uzzanı qəbul eləyir, nə yəhudilərin inancına malik olan Allah qəbul olunur, nə xristiyanlığın, nə də müsəlmanların qəbul etdiyi tək Allahı qəbul etmirlər. Amma ateist və teistin üz-üzə qalması, yəni bunu birlikdə yaşaması üçün ilk növbədə biz bunların fikirlərini, düşüncələrini öyrənməliyik. Yəni teist nədir? Allaha inanan, istər maddi tərəfdən olsun, istər mənəvi tərəfdən olsun, bütün bunları möcüzəvi surətdə fövqəl təbii olaraq idarə edən Allahı və bu fikirləri özündə birləşdirən dini fəlsəfi cərəyanın ardıcılları teist adlanır. Bunu İslam nəzərincə biz buna yanaşsaq, İslam həmən inanclıya imanlı şəxs deyir. Yəni onun imanı vardır ki, Allah var, dünya varsa, ölümdən sonra axirət var. Yəni bu inanclar onun həyatını formalaşdırır. Ateist isə qeyd etdiyimiz kimi bu inancların heç birinə inanmır və özü üçün, məsələn, məşhur ateistlərdən biz müəyyən çıxışlar bu mövzu ətrafında fikirlərimizi bildirəcəyik. Məsələn, ateistlərdən Holbach deyirdi ki, hər bir uşaq doğulanda ateist doğulur. Amma inanclı kəsimin buna baxışı fərqlidir. İnanclı kəsim deyir ki, hər bir uşaq doğulanda günahsız doğulur. Məsələn, biz öz ağlımızla buna yanaşsaq, görərik ki, əgər uşaq ateist doğulubsa, yəni Allahı tanımırsa, 100 qadının qucağında öz anasının qoxusunu hiss eləyir həmin uşaq. Bəs həmən fitriyyəti ona verən kimdir? Və yaxud azlıq hiss eləyərkən öz kiçik dodaqlarını öz yeməyinə doğru aparır. Deməli ki, bunu idarə edən bir qüvvə var, amma bunların birlikdə yaşamasına gəldikdə isə bunun üçün ilk növbədə münbit şərait olmalıdır. Məsələn, bizim dövlətimizin konstitusiyasına görə də hər bir kəs hər hansısa bir dinə etiqad göstərə bilər və yaxud etiqad göstərməyə bilər. Yəni hər bir bəli, etiqad azadlığı var. Bunun üçün münbit şərait lazımdır ki, məsələn, bir ailəni göstərdiniz, əlbəttə ki, o ailədə bir-birinə yanaşma əsas məsələdir. Məsələn, biz əgər öz dövlətimizi götürsək, məsələn, özünüz də bilirsiniz ki, ardıcıl olaraq multikulturalizm ili, tolerantlıq ili, bunlar ilk növbədə düzdür. Səmavi dinlər arasında olan, monoteist dinlər arasında olan münasibətləri özündə birləşdirirdi. Amma Azərbaycanda da, məsələn, xristiyan, yəni müsəlman əhalisinin çoxluq təşkil eləyir, necə rahat yaşayırsa, yəhudi, yəni dünyanın heç bir ölkəsində Azərbaycan qədər çoxluq təşkil eləmir və bizim ölkədə rahat formada yaşayırsa, o cümlədən ateistlər də Azərbaycanda təbii ki, necə ki, müsəlman dövlətin çıxartdığı qanunlara tabi olur, Azərbaycan dövlətində yaşayan xristiyanlar necə qanunlara tabi olursa, həmin ateistlər də əgər qanunlara tabi olarsa, təbiidir ki, onlar üçün hər bir şərait yaradılmışdır və ateistlə teistin, yəni inanclı ilə qeyri-inanclının birlikdə yaşamasında əslində qəbahət yoxdur. Yəni, hər kəs öz inancına doğru
yaşayır, öz ideyasını formalaşdırır, öz həyat fəlsəfəsini özü qurur. Necə ki, İmam Cəfəri Sadiq əleyhissalama sual verir, yəni bir Allahı qəbul etməyən, yəni mövzuya bağlı olduğu üçün deyirəm, bir ateist İmam Cəfəri Sadiq əleyhissalama deyir ki, bu nədir sən bütün günü namaz qılırsan, alnın səcdədədir, bəlkə heç ahirət yoxdur. Yəni o ateist artıq başa düşür ki, müsəlmanın, inanclının namazı təkcə bu dünyası üçün yox, həm də ahirətini qazanmaq üçündür. İmam Cəfər Sadiq əleyhissalam isə ona cavab verir ki, sən düz deyirsən. Ola bilər, sən öz inancına görə, öz mənəvi dəyərlərini alırsan, mənəvi həzzivi alırsan, mən də bu yolla mənəvi həzzimi alıram. Yəni mənim istədiyim budur, bunları yerinə getirirəm. Amma vay o günə ki, ahirət ola. Yəni, əlbəttə, onda neyini? Yəni, sən öz həyatı bu cür qurmuşsan, sənin həyat fəlsəfən namaz qılmamaqdır, Allaha inanmamaqdır və s. və ilaxır İslami qaydalar və yaxud digər inanclarda olan inancları öz həyatıva tətbiq etmirsən, o sənin həyatın fəlsəfəsidir. Bu da mənim həyatımın fəlsəfəsidir. Amma imamın sonuncu sözü həqiqətən insanı təsirləndirir ki, vay o günə ki, ahirət ola. Burada Samit müəllimin əslində bəzi gözəl mövzulara toxundu. Mən bir neçə əlavə eləmək istəyirəm. Gəlin, ümum bir baxış madan baxırıqsa, baxış prizmamızı biraz daha genişləndirək. Dinimiz, dediyimiz bu İslam, ümumən digər dinlərə qarşı münasibətdə necədir? Allah Cəllə Cəlaluhu Quran-ı Kərimdə bizə son peyğəmbər olaraq Muhammed sallallahu əleyhi və səlləmi göndərir. Və bu peyğəmbəri göndərərkən də bizə öz ayəsini bildirib ki, onda sizin üçün gözəl örnəklər var. Biz sadəcə tarixə qısa bir səyahət eləsək, baxıb və görsək ki, Peyğəmbərimiz s.ə.v. Məkkədən Mədinə hicrət etdiyi zaman o gün Mədinə əhalisi necə idi? Xristiyan var idi, Yahudi var idi, bütpərəstlər var idi, bölmüşlər Evs və Əzrəz deyilən qəbilələrə, müxtəlif dinlər var idi və müsəlmanlar var idi, mühacirlər və ənsarlar var idi. Və bu toplum hamısı bir yerdə, mehriban şəkildə yaşayırdı. Heç kim heç kimin dininə, etiqadına, mənəviyyatına toxunmurdu. Kimsə kiminsə inancına sataşmırdı. Bunu bizim dinimizin içərisində əslində baxsaq həqiqətdə. Biz İslamdan başqa heç bir dində digər din mənsublarına qarşı daha yumuşaq yoxdur başqa bir din. Qurban müəllim, üzr istəyirəm, hətta Məkkənin fəthində mən biraz irəli getdim. Məkkənin fəthində əziz Peyğəmbərimiz orada bəzi müsəlmanlar qisas almaq istəyirdilər, Məkkə müşriklənlər, onlar əziyyətə məruz qalmışdılar, zülmə məruz qalmışdılar, bilirsiniz. Məkkədə bəli-bəli qovulmuşdular və yaxınları öldürülmüşdü. Onlar istəyirdilər qisas alsınlar, Əzrət Peyğəmbər buyurdu, bugün mərhəmət günüdür. Yəni, onlara icazə vermədi, onlar öz dinlərində qalmışdılar. Yəni, onlar məcbur olunmadılar, onlar müsəlman olsunlar. Bir cəmiyyətdə bizim ateistlə yaşamağımız və ya xristiyanla indiki kimi yaşadığımız cəmiyyətdə, Samit mənim buyurduğu kimi, Azərbaycanda bütün dillərə mənsub var. Yahova şahidləri belə var yəni bizdə. Yəni, ateistlər də var, deistlər də var, hamısından var. Biz bunlarla sülh şəraitində yaşayırıq. Mənim dinim mənə get onlarla mübahisə et demir. Bizim dinimiz bizə nə deyir? Gözəl şəkildə dəvət edin İslama. Biz öz dinimizi sadəcə gözəl şəkildə ilk öncə özümüzü yaşayıb, sonra onlara dəvət və təbliğ edə bilərik. Əlbəttə bilirik ki, hidayəti verən Allahdır. Amma artıq onlarla mübahisə etmək və yaxud da bir cəmiyyətdə yaşamamıza baxmayaraq, onlara düşmən kimi baxmaq və onlara xor görmək, kiçik görmək, kibirlənmək onlara qarşı bu bizim dinimizdə yoxdur. Və cəmiyyətimizdə də, Azərbaycan xalqında da, ümumiyyətlə bizim milli mentalitetimizdə də dədə-babalarımızdan gələn dəyərlərdə də belə bir şey yoxdur. Yəni, olmayıb. Odur ki, əslində bir cəmiyyətdə ateistlərlə dindarların yaşaması normal bir şeydir yəni. Niyə normaldır? Çünki həqiqi müsəlmanlarla bərabər yaşanan bir cəmiyyətdə, İslamın yaşadığı bir cəmiyyət, yaşandığı bir cəmiyyətdə, o ateistlər onsuz da müsəlmanların o əxlaqını, o gözəlliyini görüb, onsuz da fikirlərini dəyişirlər çox vaxt. Çünki İslamın ana qaynağı olan və Mədinədə Əziz İslam Peyğəmbəri tərəfindən qəbul olunan Mədinə vəsiqəsi kimi tanınan İslamın ilk konstitusiyası qəbul olunmuşdu Mədinədə. Bəli, həmin konstitusiyada həm yəhudilərin, həm xristiyanların haqları açıq-aşkar müdafiə olunurdu. Onların toxunulmazlığı haqqında həmən maddələrdə yerlər var idi. Bəli, qanunlar öz əksini tapmışdı. Digər tərəfdən də Quran-ı Kərimdə ləkum dinikum vəliyə dinikum.
Lə kirahə fiddin. Yəni bu ayələr var kifayət qədər ki, yəni məcburiyyət yoxdur dində. Yəni hansısa bir dinin nümayəndəsini gətirəsən, məcbursan mənim dinimi qəbul edəsən, belə bir şey yoxdur. Mən bayaq bir söz dedim Samid müəllim ki, bir ailədə görsün, iki qardaşdan biri müsəlmandır, birinin də etiqadı yoxdur falan. Qurban müəllim, mənim siz bayaq bir nöqtəyə toxundunuz ki, mübahisədən çəkinmək. Məsələn, inanclı ilə ateist, müsəlmanla ateist elmi bəhs apara bilərmi? Bu artıq mübahisə deyil. Özünüz də buyurduğunuz kimi, gözəl bunu toxundunuz. Bu müzakirədir. Əlbəttə ki, biz fikir mübadiləsi və müzakirəsi aparırıq. Yəni o ateistlər və deistlər bizim də yanımıza gəlir. Məscid imam olaraq məsələn bizə də müraciət edirlər. İdarə əməkdaşı olaraq Samit müəllimin də yanına gəlirlər, saytə də yazırlar, suallar verirlər. Onların da maraqlanmaq istədiyi, bilmək istədiyi, öyrənmək istədiyi çox mövzular var. Biz onlarla da baxın, dinimiz hər şeyə öz qaydasını qoyub. Hər şeyə və hər kəsə haqqını verən İslam şəriəti mənə və ya hətta hansısa bir müsəlmana qarşı tərəfi alçaltmağa izin vermir. Təhqir qətiyyən olmaz, heç bir dinin nümayəndəsini. Allahlıq iddiasında olan Firavuna Allah-u Teala Musa və qardaşı Harunu Peyğəmbəri göndərərkən deyil ki, gedin Firavuna, ona yumşaq söz söyləyin. Yəni, Firavun azğınlıqda həddi aşıb, özünü Allah elan edən bir insan idi yəni. Onunla əgər yumşaq danışmağa Allah Musa'ya olan Peyğəmbəri əmr edibsə, biz qarşımıza gələn insanla gözəl danışmalıyıq, gözəl söz. Rəftarı İslamın özünə yaraşar şəkildə etməliyik. Yəni, atalarımızın da məşhur sözü var da, deyir, söz var kəsər savaşı, amma söz var kəsdirər başı. Yəni, hər şey gözəllikdən irəli gəlir. İndi burada həqiqətən də yanaşma tərzi çox önəmlidir. Yəni, biz o vaxt oxuyanda universitetdə bizim psixoloji müəllimimiz çox gözəl bir nüans vermişdi. Deyir, düşünün ki, ailənin başçısı olan kişi işdən evə gəlir. Yol üstü gedir xanımına, onun sevdiyi bir buketdə bir gül hazırlatdırır. Gəlir evin qapısını döyəndə xanım baxır ki, nə gözəl, mənim evimin dirəyi sevgilim və əlində ən sevdiyim bir buket güllə gəlib. Sevincək qapını açır, amma qapını açarkən orada o anda o kişi o gül buketini onun başına vurur. Qadın həmin anda qapının üzünə çırpır, bir anda iki sevdiyindən imtina eləyir. Niyə? Çünki yanaşma tərzi düzgün deyildi. Biz o qarşımıza gələn insanlarla o ateist və deistlərlə yanaşma tərzinə diqqət eləməliyik. Necə danışacağıq, hansı sözləri seçəcəyik, nələrdən bəhs edəcəyik. Qətiyyən səs uzatmaq olmamalıdır, intriqaya girilməməlidir, təhqir edilməməlidir. Mən öz dilimin gözəlliyini ortaya qoymalıyam. Bunun sayəsində, Samit müəllim də dəfələrlə bu şeylərə şahid olub, bunun sayəsində minlərlə insan İslamı qəbul edib. Çox gözəl, elə İndoneziyada müsəlmanların çoxalması, İslamın orada artımı, elə müsəlmanların gözəl şəkildə əxlaqi yaşanması, hətta müsəlman tacirlərində. Onların Azərbaycanlı olması haqqında da tarixdə məlumatlar var, həmin tacirin. Maraqlıdır. 250 milyondan çox əhalisi var İndoneziyada. Bəli, bəli, maraqlıdır. O ticarətçilər, yəni müsəlman tacirlər doğru idilər. Mütəffifin surəsindəki deyiri, vaylun lil mütəffifin, müsəlman bu ayəni bilməlidir, vacib bilməlidir. Yəni ki, çəkidə vay olsun, çəkidə ölçüdə aldananların halına. Yəni o müsəlmanlar həqiqi mənada müsəlman idilər və çəkidə ölçüdə aldatmazlar, hilə eləməzdilər və bu da səbəb oldu ki, o qədər insanların İslam dinini qəbul etməsinə. Həqiqətən də möhtəşəmdir. Mən digər bir sual maraqlandırır. Ümumiyyətlə, ateistlərdən fərqli olaraq müsəlmanların bir inancının həyata baxışı, baxış tərzi. Bax, istərdim çox qısa vaxtımız azdır, amma qısa olaraq elə ikiniz də toxuna bilərsiniz bu məsələyə. Ümumilikdə, yəni inanclı həyat baxışı, əlbəttə ki, biz bu inanclının həyat baxışını biz Əziz İslam Peyğəmbərinin, o cümlədən Əhl-i Beytin yolu ilə öyrənirik. Məsələn, bizim İslam Peyğəmbərinə sual verirlər ki, müsəlman kimdir? Məsələn, bunu fikirləşsə, əgər mənə versələr və yaxud sizə versələr, deyəcəkdir ki, ibadət eləyən, oruç tutan və s. və ilaxır. Amma görək, Peyğəmbər nə cür cavab verir bu suala? Əziz İslam Peyğəmbəri bu sualın cavabında bildirir ki, tanıdığına və tanımadığına salam verən, tanıdığına və tanımadığına yaxşılıq eləyən müsəlmandır.
Yəni bu artıq müsəlmanın həyata baxışını ortaya qoyur. Hər bir müsəlman əgər biz deyiriksə peyğəmbər yolunu gedirik, peyğəmbər sünnəsini öz həyatımıza tətbiq edirik, təbiidir ki, peyğəmbərimizin əmanətdar olması kimi əmanətdar olmalıyıq. Peyğəmbərimizin söz verib ona əməl etdiyi kimi biz ona əməl etməliyik və peyğəmbərimizin digər dinlərə olan münasibəti, hətta belə bir İslamda tarixi rəvayət mövcuddur ki, Hazreti Peygamber ve en yakın sahabesi, qohumu İbn Abbas kimi tanıdığımız Abdullah ile Kabe evinin etrafındaydılar. Peygamber, her ikisi oturmuşdular Kabe'nin etrafında. Peygamber aleyhisselam bir cenazenin geldiğini müşahidə edir. Və dərhal oturduğu yerdən qalxır. İbn Abbas həmən anda Peyğəmbərin əbasını, yəni ərəblərin rəsmi geyim forması uzun bir paltardır. Əbasını tutub dartır ki, deyir, ya Rəsulallah, sən niyə ayağa qalxırsan? Gələn bir yəhudi cənazəsidir, yəni müsəlman deyil. Sən ona niyə ehtiram göstərirsən? İndi Peyğəmbərimizin cavabına baxaq. Əziz İslam Peyğəmbəri bu cavablayır ki, fərq etməz. O da bir nəfəs alan, nəfəs verən varlıqdır. Onu da bir ana dünyaya gətirmiş, ata ərsəyə çatdırmışdır. Mən də bütün inanclara tövsiyəm budur ki, hər birimiz öz həyatımıza bax Peyğəmbərin baxış bucağını inanclı olaraq öz həyatımıza tətbiq eləməliyik. Samit mənim başdan çox gözəl mövzuya toxundu mənim. Ora bir hədis əlavə edib, sonra mən də öz fikrimi bildirmək istəyirəm. Müsəlman kimdir? Gözəl dedi. Müsəlman həm də kimdir? Sən başqa bir hədisinə deyir. Bir müsəlman deyir. Digər insanların əlindən və dilindən əmin olduğu şəxs deməkdir. Çox gözəl. Tamamlanır bir-birini. Yəni bu tam tamamlayır sanırım mənim fikrimi. Çox gözəl toxundu həqiqətən. O ki, qaldı inanclı insanın və digər ateistin baxış prizmasına, baxış açısına. Biz nəyə necə baxırıq? Bu çox önəmlidir. Bizim ateistlər ortaq nöqtəmiz dünya deyilmi? Bu dünya. Gəlin görək biz bu dünyaya necə baxırıq? Yəni mənim dinim bu dünyaya yanaşma tərzini mənə necə öyrədir? Peygamberimiz bu dünyaya necə baxır? Kun fi dunya ka annaka garibun av abru sabilin deyə bir peyğəmbərin ümmətiyəm mən. Bu dünyada deyir ya bir qərib kimi, ya bir yolçu kimi ol deyir. Bura bilirsiniz nəyə bənzəyir? İslam aləminin gözəl bir bənzətməsi var. Deyir ki, bu dünya, düşünün ki, böyük bir market, hipermarket. Girir ora, hər şey var. Onu seçirəm, bunu seçirəm, onu götürürəm, bunu götürürəm. Amma unutmamalıyam ki, buradan çıxarkən kassada ödəniş eləməliyəm. O aldıqlarımın ödəməliyəm pulunu. Nəyə gücüm çatırsa, onu götürüm. Dünya budur. Biz burada yaşayarkən nə etsək, nə alsaq, nə versək, hamısını qiyamət günü hesabın verəcəyik deyə, bax, bizim baxış prizmamız budur. Biz ona görə yaşayırıq. Hesabımız var bizim, ahirətdə verəcəyimiz bir hesab var. Həyatımızı buna görə tənzimləyirik. Biz ahirəti, ahirət imanı, həyatımızın mərkəzinə qoymuşuq. Amma aradakı balansı itirmirik. Quran-ı Kerimdə bizim eləcəyimiz dualar var. Allah-u Teala bizə bunu bildirib Quranda. Gəlin baxaq, bu ən məşhur hamımızın, bütün müsəlmanların əzbər bildiyi bir duadır. Duaya necə başlayırıq? Rabbənə ətinə fid dünya həsənətən. Deyirik ki, Allahım bizə bu dünyada xeyir ver. Və fil əxirət həsənə və əxirətdə xeyir ver. Demək ki, dünyanı birinci zikr edirik. Biz dünyadan əl çəkən bəzi insanların və yaxud da digər müstəşrik alimlərin ortaya atdığı iddialara əsasən müsəlman heç də sadəcə namaz qılsın, bu dünyadan əl çəksin, gerici olsun, savadsız olsun, elmsiz olsun kimi bir şey yoxdur. Biz birinci dünyamız üçün çalışırıq. Budur ki, İslam alimlərin gözəl bir sözü var, deyir ki, müsəlman bu dünyada heç ölməyəcəkmiş kimi bu dünya üçün, sabah öləcəkmiş kimi də ahirət üçün çalışmalıdır. Yəni, balans budur. Yəni, bunu qoruyub saxlaya bilsə həqiqətən, bizim yaşamımız, həyatımız tamam fərqli olar. Bax, bu iki tərəfli balansı qorumaq lazımdır. Güzel. Samid müəllim, sonda bu çox geniş mövzudur. Əlbəttə biz bunu qısa bir vaxtda tamamlaya bilmərik bu mövzunu. Amma təbii ki, əlbəttə çox qısa olaraq da nəticəyə gələ bilərik hardasa. Ki, nə əldə edirik biz? Onlar nə əldə edir? Məsələn, tutaq ki, bir nəfər deyir, mən inanmıram. Və yaşayır, inancsız olaraq yaşayır bu dünyada. O da dünyadan köçür, gedir, yəni bu dünyanı tərk edir. O da ölür, mən də ölürəm. İnancılar da ölürlər. Amma bunlardan hansı qazanır?
hansı daha mənfəət əldə edir, daha çox mənfəət əldə edir? Bunu necə ümumiyyətlə nizamlamaq olar, necə izah etmək olar? Ümumiyyətlə, yəni biz də bir inanclı kimi, yəni kimin qazanmasına Quran prizmasından yanarsaq, təbiidir ki, bizim əqidəmizə görə dünya varsa, ahirət də var. Ateistlər üçün isə yalnız dünyadan ibarət bir öz dünyaları vardır, sanki mövcuddur. Amma yenə də deyirəm, müqəddəs kitab olan, yəni sonuncu səmavi dinlərin ən müqəddəs kitabı, mübarək Qurani Kərimdə bizim inancımızın əsasını təşkil edən Qurani Kərimin ayələrinə nəzər salanda görürük ki, hər bir inanclı əgər həmin Quran ayələrinə riayət edərək yaşayırsa, Quran ayələrini öz həyatına tətbiq eləyirsə, oxuduqlarına əməl eləyirsə, həmin əməl sonda ahirətdə bir mükafat olaraq müjdələnəcək, yəni qazanacaq. Və Quran ayələrinə görə kim zərrə qədər yaxşılıq etsə, onun qarşılığını görəcək. Kim də zərrə qədər pislik edərsə, onun qarşılığını görəcək. Düzdür, məsələn, qeyri-inanclılar, məsələn, onların məşhur filosofları, psixoanalistlər, onlar, məsələn, deyirlər ki, insanlar qorxularından dinə etiqad edirlər. Məsələn, buna məşhur filosof Russell-i biz göstərə bilərik ki, Russell deyir ki, əslində din yoxdur. İnsanlar qorxularından ibadət edirlər, özləri üçün Allahlar yaradıblar və bu Allahları öz xeyirləri naminə istifadə edirlər. Amma hər bir inanclı, məsələn, din də bizə demir, Allahdan qorxmaq lazımdır. Din bizə deyir ki, necə ki, Həzrət Əlinin belə bir məşhur kəlamı var, deyir, bütün günahlar birdir. Məsələn, böyük günahları düzdür, İslam alimləri sadalayıblar. Amma görək, Həzrət Əli bunu necə ifadə edir? Deyir, bütün günahlar birdir. O bir də Allahı yaxşı dərk etməməkdir. Yəni, Həzrət Əli sanki demək istəyir ki, kim ki Allahı dərk etməsə, o yalan da danışar, çünki İslam alimləri yalanı da böyük günahlar sırasına verir. O valideynin üzünə də ağ olar, o oğruluq da eləyər, o zina da eləyər və s. və ilaxır. Bu böyük günahların başında əslində Allahımızı doğru düzgün tanımamaq dayanır. Hər bir inanclı da Allahı doğru tanıyacaqsa, təbiidir ki, onun qazandığı ahirət mükafatı olacaq. Ahirət mükafatı da, məsələn, İmam Musey Kazım əleyhissalamdan rəvayət edirlər ki, bir dəfə qəbristanlığa daxil olur, bir baş daşı, nəzər, məsələn, öz ifadəmizlə deyək, dizini qoyur yerə, əlini qoyur üstünə. Yəni, əslində, burada biz özümüz üçün bir ibrət də götürə bilərik ki, bugün qəbristanlıqlarda əzəmətli başdaşlara ehtiyac yoxdur. Təsəvvür edin ki, İmam Musey Kazım həmən başdaşına əl vurmaq üçün dizini yerə qoyur və çox qəribə bir fikir ifadə eləyir. Buyurur ki, bir yerin ki sonu buradır, onun əvvəlinə çox bağlanmaq lazım deyil. Yəni, insanlar düzdür, dünya həyatını yaşamalıdır, amma ahirətini də əldə etməlidirlər. Sonra görək ardına nə deyir? Deyir, bir yerin ki, əvvəli buradan başlayır. Yəni, ahirətin əvvəli qəbir evindən başlayır. Onun sonundan qorxmaq lazımdır. Yəni, bunlar bizim həyatımıza hər bir inanclı öz həyatına tətbiq edir ki, bəli, mən bugün günah eləyirəmsə, mütləq onu görəcəm. Ona görə də inanclı öz yaratdığı ağıllı, ağılla dərk etdiyi əqidəyə qulluq eləyir, inansız da, yəni ateist də özü üçün yaratdığı o fəlsəfə məktəbinə qulluq eləyir. Təbiidir ki, itirənlər, təbiidir ki, Allahdan üz döndərənlərdir. Sabit mənim qəşən bir izah verdi, yəni müsəlman olan bir insana, inansız bir insanın düşüncə və təfəkkürünün və baxış prizması haqqında. Biz indi burada balansdan danışmışıq, gəlin ədaləti qoruyaq da bu məsələdə, necə qoruyacaq? Bir kərə biz dedik ki, ilk yaşanan yerimiz bura dünyadır, elə deyilmi? Mən qarşıda olan ateistləm bir axt da bu mövzu toxundu ki, mübahisə eləmirəm. Niyə eləmirik, bilirsiniz? Əslində, bunu həm bizə dinimiz izin vermir, həm Peyğəmbərimiz, həm alimlərimiz, həm də Azərbaycanımızın, bizim mənim xalqımın məhşur bir şairi var, Nizami Gəncəvi. Bilirsiniz nə deyir? Deyir, bir kimsə Qurana inanmayır heç, cavabı odur ki, cavab vermək heç. Yəni, onsuz da mənim tərəf müqabilim, mənim dinimi qəbul eləmir. Mən onunla Quranla, hədislə danışmayacağım. Bu zaman ortaya nə gəlir? Quran-ı Kərimdə ən qorxulu ayələrdən biri lənətləşmə ayəsidir. Orada açıq-aşkar meydan oxuma var. Deyir, çağırın oğullarınızı və oğullarımızı, qadınlarınızı və qadınlarımızı, özlərinizi və özümüzü çağıraq və mülayənə ayəsi və yalancılara lənət oxuyaq. Gəlmir xristiyanlar, bilirsiniz də bunu.
Bəs biz ateistlə o yaşantımızda nəyi irəli sürüb qazanc deyirik ya? Qazanc nədir burada? Mən dünyadan danışmaq istəyirəm. Dinim mənə nəyi haram buyurub? İçki buyurdu. Zina, narkomaniya, oğurluq, aldatmaq, düzdürmü? Kimisə namusuna göz tükmək. Bu şeylər hamısı bizim dinimizdə haramdır. Mən bunu dini yönlən əsaslandırmıram. Gəlin dünyavi yönlən əsaslanaq, elmi şəkildə danışaq. Ateistlər onunsa bizimlə elmi şəkildə danışırlar, elə deyilmi? Məşhur onların alimləri var. Bir neçəsinin adını çəkdi Samif müəllim. Elə deyil. Biz onlarla danışarkən biz də bunu deyəcəyik. Gəlin qoyaq ortaya. Bu gün tibb elmi Allahın haram buyurduğu hansı əməl halal buyurub? Hansına icazə verir? İçkiyə mi icazə verir? Zinaya mi icazə verir? Bütün xəstəlik hardan törür? Qitsdir, spit xəstəlikdir. Hardandır? Zinadandır. İçkidən statistikaya mı baxmaq lazımdır? İçkidən il ərzində nə qədər insan dünyasını dəyişir? Nə qədər ailələr dağılır? Nə qədər ailə dağılır? Oğurluq həmçinin neçə insan bədbəxt olur, barmaqlıqlar arasında həyatını keçirir. Yəni dünyavi dünyada yaşadığımız bizim o dünyavi yaşantımız, yaşam tərzimizi belə dini bir kənara qoyaraqdan normal ağıl sahibi insanların və həkimlərin, alimlərin, psixoloqların sosial olan fikirləri ilə sağlam insan, sağlam düşüncə nə deməkdir deyə aşılamağa çalışsaq, həs həqiqətdə o bizim qarşı tərəfdə olan insanlar bizim kim olduğumuzu və necə baxış prizmasına, necə düşüncə tərzinə sahib olduğumuzu rahat şəkildə anlayacaqlar. Və həqiqətən də qazananın kim olduğu bax o zaman ortaya çıxır. İnancılı da deyir, dünya 5 günlükdür, 3 günlükdür, 5 günlükdür. İnansız da deyir, dünya 5 günlükdür. Amma ardıca nə deyirlər? Dünya 5 günlükdür, ye iç, kef elə. Yəni, nə istən elə. Hətta belə bir söz də deyirlər ki, hər şeyin dadına baxmalısan, filan. Amma bu... Allahın nemətləri var da. Peyğəmbərimiz yanına gəlir, deyir ki, Müsəlman. Birisi deyir ki, mən ömür boyu oruç tutacağam. Birisi deyir, mən evlənməyəcəm. Birisi deyir ki, mən deyir, ümumiyyətlə cəmiyyətdən ayrılıram, gedib mağarada ancaq ibadətlə məşğul olacağam. Deyir, siz nə danışırsınız? Mən bu dinin peyğəmbəriyəm. Yeyirəm də, orucda tuturam. Evlənmişəm, həyat yoldaşım var, uşaqlarım var. Mən insanlara namaz da qılıram, digər işlərimi də görürəm, dünyəvi işlərlə məşğulam. İslam məni bu dünyadan təcrid eləmir. Cəmiyyətdən təcrid eləmir. Əksinə, o cəmiyyət içərisində sağlam düşüncəli bir fərd kimi formalaşmağımı istəyir. Yəni, din insan həyatına özət olaraq desəm, İslam dini və digər dinlər, hənif dini olsun, digər tövhid dinləri olsun, bu İslamdan əvvəlkilər hamısı gələrkən insan həyatına rahatlıq gətirmək üçün gəlirlər. Sanki insanı kamiləşdirir. Yəni, 5 günlük dünyada gəl görək, gəl müqayisə edin. O 5 gün dediyimiz dünyada sən mi daha yaxşı yaşayırsan, mən mi daha yaxşı yaşayıram? Torpaq uğrunda ölən varsa vətəndir. Bu torpaq uğrunda çox canlarından keçən igidlərimiz oldu və onlar şəhid adı qazanıblar, şəhid sayılırlar. Bu da inancla bağlı olan bir məsələdir. Və əlbəttə burada inansız insan düşünər ki, mənim yaxınım, məsələn, övladım getdi, şəhid oldu, dünyasını dəyişdi, həlak oldu, yəni öldü. Nəyin üstündə, hansı amal üstündə filan, burada bir təzadlar meydana gəlir. İnanclı insan burada deyəcək, şəhiddir də qurban olsun vətənimə, xalqıma, elmə, yəni torpağıma qurban olsun. Həqiqətən də bu şəhid məsələsində bu da inanca söykənir. Yəni, ölü deməyin onlara. Bax, gəlir, Quran ayəsi meydana gəlir. Ölü deməyin onlara. Onlara Allah yanında ruzinəlindər. Onlar diridirlər, bəli. Ümumiyyətlə, yəni sanki bir inanclı olaraq şəhidə yanaşmaq, ümumiyyətlə hər bir övlad əgər dünyasını dəyişərsə, inancından asılı olmayaraq o valideyn üçün bir əzabdır, bir əziyyətdir. Amma qeyd etdiyiniz kimi, İslam dini, yəni bizim qəbul etdiyimiz inanc şəhidə xüsusi bir hörmət, rütbə, ona bir ölməməzlik verir. Yəni, bu da əslində nə üçündür? Yəni, xırda öz yanaşmamızla yanaşsaq, adicə yolda bir dilənçi əlini bizə uzatdıqda çalışırıq ki, cibimizdə olan ən kiçik pul əskinasını ona uzadaq. Amma şəhid nə verir?
ən ali nemət olan canını Allah yolunda, vətən uğrunda, torpaq uğrunda fəda edir. Məhz onun ucbatından şəhidlik, məsələn, hədisdə oxuyuruq ki, İmam Cəfər Sadiqdəndir bu hədis, deyir, onlar qiyamət günündə sorğu-sualsız cənnətə daxil olacaqlar. Sual edirlər ki, niyə? Deyir, çünki onlar bütün sualların cavabını döyüş meydanında veriblər. Və biz də bunun canlı şahidi olduq ikinci vətən müharibəsindəki şəhidlər həqiqətən bütün sualların cavabını verərək özlərini fəda etdilər. Amma sualınıza gəlincə isə əlbəttə inanclı sanki bir ürəyində kin qalmır, müəyyən qədər narazılıq qalmır. Bilir ki, mənim övladım şəhiddir. O Allah yanında diridir, Allah yanında ruzilənir və ölməməzlik simvoluna çevrilib. Amma inansız təbii ki, düzdür, onun da övladıdır. Yəni, övlad bütün hallarda inancdan asılı olmayaraq, övladdır, bəli, o dəyişmir. Amma o sanki həlak sözü işlənir, məsələn, ateistlər daha çox. Həlak, dünya onun başına yıxılacaq da, belə deyək, bəli, insanlar çox narahat olacaq ki, mən oğul bəslədim və o da getdi, fani oldu, həlak sözünün də izahı odur. Məsələn, bəzən şəhidlərə həlak deyəndə mənim özümə pis təsir edir. Çünki həlak sözünün mənasına baxanda yox olma anlamına gəlir. Amma şəhidlərimiz yox olmadı. Dünya durduqca, müstəqil Azərbaycan durduqca bizim şəhidlərimiz bizim üçün duracaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin inşallah. Bu torpaq uğrunda şəhid olan istənilən şəxslər var. Əlbəttə qeyri-müsəlmanlar da var. İnansız da ola bilər, bu övladıdır bu vətənin, inansız da ola bilər, çox üzr istəyirəm, gedib şəhid, dünyasını dəyişib, şəhid olub bizim nəzərimizdə. Bəli. Baxın, şəhidli mövzusu İslamda xüsusi bir mövzudur. Samet mənim çox gözəl toxundu məsələyə. Yəni, sanki Allah-u Teala məxsusən şəhidlərə məxsus ayə indirib. Yəni, Allah bizə qadağan edir, onlara öyle deməyi. Yəni, bizi yaradan əgər, yaradan xərq eləyən, bizə izin vermirsə ki, ona ölü deməyə, inanslı olan insanlar heç birinin buna cürəti deyil ki, desin. O ki, qaldı digər inansız və yaxud da digər dinlərə mənsub olanlara, baxın, İslam onsuz da şəhidliyi necə ayırır? Üç yer ayırır. Var dünya şəhidləri, var ahirət şəhidləri, var həm dünya, həm ahirət şəhidləri. Bu torpağın, mənim yaşadığım, bax, bu Azərbaycan torpağının uğrunda canlarını verən oğlanlar olmasaydı, bu gün mən burada sizinlə bərabər rahat şəkildə oturub bu veriləşi apara bilməzdik. Nə deyil mi? Yəni, məsələ nədən ibarətdir? Gəlin məsələyə sizin dediyiniz kimi. Daha geniş bir prizmadan baxaq. Bu torpaq vahid bir torpaqdır. Bunun üzərində ateist də yaşayır, yahud da yaşayır, xristiyan da yaşayır, müsəlman da yaşayır. Amma bizi birləşdirən bir dəyər var. O da nədir? Vətən dəyəri. Bu vətən uğrunda həlak olmaqdır, canını tapışırmaqdır, şəhid olmaqdır. Artıq o bizim özümüzə aid olan bir məsələdir. Mənim üçün, inanslı üçün şəhiddir, digər üçün həlakdır, amma şərəfdir. Nə uğrunda ölüb? Vətənin uğrunda ölüb. Dünyada ikən, bəli, adına küçələr var, büst qoyulur, heykəl qoyulur. Orada dünya insan olduğu üçün dünyanı buradan fikirləşir. Bizim üçün nə var ahirət üçün? Əvəz olunmaz bir nemət var. Peyğəmbərlərlə eyni səviyyədə, eyni məqamda cənnətdə qonaq olunacaq insanlardır şəhidlər. Çox gözəl, əlbəttə çox, bayaq da dediyim mövzu geniş mövzudur. İnşallah qarşıdakı verilişlərdə yenə toxunarıq bu məsələlərə. Elə məsələlərə toxunduz ki, heyif oldu da, yəni çox qısa keçdiniz. İnşallah qarşıdakı verilişlərdə yenə görüşərik sizinlə. Mən istərdim artıq fiqi məsələlərdən ikisini, iki suala çox qısa olaraq bizə yazıb göndəriblər və qeyd etmək istəyirəm, əziz tamaşaçılar. Ekranda gördüyünüz nömrənin WhatsApp-ına səsinizlə də və yaxud da yaza da bilərsiniz, suallarınızı göndərə bilərsiniz. Bizə yazıb sual göndəriblər, cəmaat namazında ara məsafə saxlaması barəsində, bildiyiniz kimi pandemiya dövrüdür. Məscidlər, şükürlər olsun Allaha artıq fəaliyyət göstərir, insanların üzünə açıqdır. Sadəcə burada cəmaat namazı qılarkən ara məsafə saxlanılır, yəni bu qaydadır ki, burada ara məsafə, əslində, namazda bitişik olmalıdır, insanlar yaxın durmalıdırlar. Amma burada ara məsafələr var
çox saxlanır. Yazıb soruşurlar ki, bu namazı xələl gətirmirmi? Ümumiyyətlə, pandemiya dövründə həyatımız dəyişdiyi kimi, yəni müəyyən qədər dəyişikliklər oldu. Dinimizdə də sanki müəyyən qədər dəyişikliklərlə üzləşdi. Məsələn, uzun müddət məscidlərin bağlı qalması, inanclıların evlərində qədir gecələrinin keçirilməsi, Ramazan bayramında, o cümlədən Məhərrəm ayında, yəni sanki bizi bu həyata da öyrəşdirdi. Və verdiyiniz sual da əlbəttə ki, çox inanclını düşündürür. Çünki ara məsafəsi olduqca artıq həmən namaz, cəmaət namazı sayılmır. Amma pandemiya dönəmində bəli, Beynəlxalq Fətva Akademiyası, yəni bu işlə məşğul olan məşhur İslam alimləri və fətva vermək hüququna malik olan alimlər öz fətvalarında bildirdilər ki, bəli, həmin namazlar düzgündür, səhihdir, heç bir namazı pozmağa aparan amil yoxdur orada. Yəni, dövrünə görə, zamanına görə və yolxucu bir xəstəliyin olduğuna görə ara məsafələrlə, müəyyən məsafə ilə, necə ki, onu tibb işçiləri bizə məsləhət görür ki, məsələn, 1 metrə və yaxud 1 metrə yarım. Hətta bunu cənazə namazında da, cənazənin qusul, kəfən məsələsində də biz gördük ki, fətvalarda müəyyən dəyişikliklər oldu. Və sualı verən inanclı insan da haqlı bir sual verir. Yəni, bu bütün inancları düşündürür ki, məsələn, artıq məscidlərimiz açıqdır, amma yeni qaydalar tətbiq olunur. Və o qaydalar da, yenə də dediyim kimi, fətvalara görə, məşhur İslam alimlərinə görə heç bir qəbahəti yoxdur. Namaz səhihdir. Təbii ki, bunlar bir müvəqqəti xarakter daşıyır. Bəli. İnşallah duamız bu olsun ki, i̇nşallah. Yenə əvvəlki həyatımıza qayıdaq. Bəli, inşallah. Və Qurban müəllim, sizə sualım, spirt bizim ibadətimizə manidir. Bildiyiniz kimi tibbi spirtlərdən də istifadə olunur məscidlərdə və yaxud da evdə dezinfeksiyaya görə. Bu, məsələn, dəst namazını pozurmu və yaxud ibadətə mani yaradırmı? Bax, Samit müəllim də çox gözəl toxundu əvvəlki sualın cavabına. Gəlin, baxaq, dinimiz bayaq dedim, baxaq ki, insan həyatına rahatlıq gətirir. İslam dinində belə bir qayda var. Zərurətlər bəzən haramı belə halal eləyir. Yəni, Allah qorusun, acından öləcək bir səviyyədə olan bir insan yemək heç bir şey olmazsa, ölməyəcək qədər donuz əti yeyə bilər. Susundan da ölürsə, ölməyəcək qədər Allahın haram buyurduğu şərab içə bilər. Yəni bizim bu namazın səhv məsələsində və yaxud da dezinfeksiya edici məhlullardan istifadə məsələmizdə biz zərurət olduğu üçün ondan istifadə edirik. Qorunmaq məqsədi ilə. Yəni biz o spirtdən əlimizə vurub o əlimizi yuyarkən onu əlbəttə içmirik, daxilə qəbul etmirik və onu başqa məqsəd üçün istifadə etmədiyimiz üçün sırf gigiyenik cəhətdən olduğuna görə bunun ibadətə heç bir xələli gətirmir, yəni heç bir problem yoxdur. Rahat şəkildə əksinə dinimiz nə deyir? Ət-tuhuru şatrul iman. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisidir bu. Təmizlik imanın yarısıdır. Müsəlman təmiz olmalıdır. Ən gigiyenik, ən təmiz biz olmalıyıq. Biz buna riayət etməliyik, hər kəsdən daha öncə. Çünki dinimizin əmridir bu. Mən sizə təşəkkür edirəm hər ikinizə, minnətdaram, var olasınız. Sağ olasınız. Hörmətli tamaşaçılar, bir daha qeyd edim, ekranda gördüyünüz nömrəyə, nömrənin WhatsApp-ına suallarınızı göndərə bilərsiniz və biz sizdən ayrılırıq. Allah amanında qalın, sağlıqla qalın.